Salam uşaqlar. Mən sizə bu gün nitq hissələrinə danışacağam. Nitq hissələri kəsserici. Deməli, qrammatika bölməsinin 2 böyük, qrammatika şöbəsinin 2 böyük bölməsi var. Morfolojiya və sintaksis. Morfolojiyada nitq hissələrindən bəhs olunur. Sintaksisdə isə söz birləşmələrindən, yəni slava sachi taniyə v cümlədən, yəni predlojenie bəhs olunur. Biz bu gün öyrənəcəyik morfolojiyaдан əsas nit hissələrindən olan ismi. Deməli, morfolojiya da dedik nit hissələri öyrəndir. Çəstiriçi. İki çəstiriçi toja бывает самостоятельные əsas nit hissələri, служебные köməkçi nit hissələri. Самостоятельное, yani yəni əsas nitq hissələri 6 dənədir. Существительное и 7 прилагательное, sıfat, числительное, sayı, местоимение, əvəzlik və глагол, fel və наречие, zərf. İsmin özü, isim əşyanın adını bildirir. Какой броском язык, ki, обозначает предмет. Əşya dedikdə de, biz insanlar, heyvanlar, quşlar, sular, şəhərlər hər şeyi nəzərdə tuturuq. Kim, nə və hara suallarından birinə cavab verir. Uşaqlar, Azərbaycan dilində kim sualına ancaq insanlar cavab verir. Yəni heyvanlar da nə sualına cavab verirlər. Vroskoyem yazı ki na vopros <coughs> kto otvechayet i lyudi i حيوانное. Ну, no, Azərbaycan dilində ancaq kim sualına insanlar cavab verir. İsmin özünə məxsus sıfəti var. Altı sıfəti var özünün. İsimlər konkret və mücərrəd olur. Ü yəni konkretnə və abstraktnə. Ümumi və xüsusi olur, собственные и нарицательные. Tək və cəm olur, единственное число и множественное число. Mənsubiyyətə görə dəyişir а изменяется по принадлежности. Хал şəkilçisi qəbul edir, yəni hallanır. Склоняется, bir də şəxs şəkilçisi qəbul edir. Deməli, uşaqlar, politsam, yəni şəxs şəkilçisi qəbul edir politsam. Ona həm də xəbərlik şəkilçisi deyilir. Danışacağıq o barədə. Konkret və mücərrəd isimlər, uşaqlar. Gözlə görünə bilən, əllə toxuna bilən konkret isimlərdir və hər hansı bir hansı isim ki onun şəklini də çəkə bilər. Məsəl üçün kitab. Kitaba biz əl vura bilərik. Onu gözlə görürük və kitabın şəklini biz çəkə bilərik. Deməli bu konkret isimdir. Amma mücərrəd isimləri abstraktnə, suşosietyanə, hansı ki bunları biz nə gözlə görmürük, nə əllə toxuna bilmirik, nə də onların şəklini çəkə bilmirik. Məsəl üçün Fikir, ideya. Biz onu görürük, görmürük. Hiss eləmirik, əldəyə bilmirik, şəklində çəkə bilmirik. Ideya sevinç, радость. Biz onu görmürük, şəklini çəkə bilmirik. Düzdür uşaqlar? Hava, külək bunlar konkret isimlərdir. Çünki biz onları hiss eləyirik. Havanın küləyi biz hiss edirik. Onlar bizə toxunurlar, nəfəs alırıq. Ona görə də bunlar konkret isimlərdir. Daha sonra ümumi və xüsusi. İsimlər ümumi və xüsusi olurlar. Ümumi isimlər uşaqlar olur bütün əşyaların eyni adı. Yəni kitab bütün kitabların adı kitabdır da. Məsələn, qadın cinsi olan hər kəsə hər kəsə qız və ya qadın deyilir. Erkək cinsi nə olur? Hamsını musqur mus mus oda, hamsını kişi və ya oğlan deyirik. Amma onları bir-birindən fərqləndirmək üçün, ayırmaq üçün bizə lazım olub adlar. Xüsusi adlar, xüsusi isimlər. Məsələn, qızları bir-birindən fərqləndirmək üçün onlara ad qoyulmuşuq. Aygün, Günay, nə bilim Leyla və s. Mücərrə çaylara və yaxud da çaylara adlar qoyulmuşuq, bir-birinə fərqləndirmək üçün. Reçqaları, Kür, Araz, Nil nə bilim və yaxud və s. Xüsusi isimlər cümlənin istənilən yerində ə, böyük hərfinə yazılır. Pišotsa sda glavnoy bukvoy. Necə? Məsələn, biz ola bilər deyərik ki, bizim vətənimiz Nizamilər, Füzulilər yetirib. Nizami Füzuli şairdir. Yəni ona baza çətəy, avazna çək elir ki, bu Bizim vətənimiz ağıllı insanlar yetişirib, şairlər yetişirib, gözəl vətəndaşlar yetişirib. Və yaxud da vətənimiz çoroğlular mübarizlər vətənidir deyə bilərik. Qəhrəmanlar vətənidir, yəni bu zaman yenə də çoroğlular mübarizlər irici nizamilər füzulilər böyük hərfinə yazılacaq. İstənilən halda. İsimlərin üçüncü xüsusiyyəti tək və cəm olmağıdır. Yedincisi neçə slot tək Cəm de monojusun neçəüsü? Tək isimlər, uşaqlar, bir dənə olur. Yedinci sayı neçəüsü? Bir kitab, bir dəftər, bir uşaq, bir ana, bir televizor. Lar, lər şəkilçisi qəbul edib cəmләнir. Uşaqlar, kitablar, dəftərlər, televizorlar. Uşaqlar. Deməli, elə isimlərimiz də var ki, onları toplu isimlər deyirlər. Топлои исмлэр собирательные существительные. Мәнә